Salam hörmətli qonaç izləyicilərimiz. Bu gün Nəmäs Masazır qəsəbəsində şəxsi tikili 3 sot torpaq sahəsi üzərində inşa olunmuş evimizə məhsul edirəm. Patladım ki, evimizin sol tərəfi dəyola baxan tərəf idi. Və bax burdan düz bax darvazadan, bax soldakı darvazadan düz bax beləncə yol boyuydu. Onu da xatırladım isə. Və evimiz 3 so otaqdan ibarətdir. Burada əlavə olaraq həyətində lavabkası var, kombisi var, şläh vəziyyətdədir. Bax, belə bir sanitar sanuzel montajı qoyulub orada. Yəni həyatda istifadə olunması üçün. Deyirik, çox sərfəli bir qiymətə satı çıxıb, torpaq qiymətini satı çıxıb. Yəni mərkəzə çox yaxındır. Bura torpaq sotu deyirlər ki, 15.000-dən yuxarıdır, aşağı deyil. İrəlilənə dəqiqədimizin qiymətənə məhsul tanış edəcəm. Hörmətli qanadların bir də evimizin fasad görünüşünü görsün. Bax belə bir həyət yanı sahəsi və fasad görünüşünə də məhsul tanış edim va bax buradan da göstərdim sizə. Evimizin giriş tərəfi bax buradır. Evimizin bax burada da əli qapısıdır və burada da yəni dələbə otar avtomobil var ki, burada. Yəni rahatlıqla həyətinə maşın daxil olur. Və evimizin sağ tərəfində də məsafəsi var və sol tərəfində də məsafəsi var. Və xatırladım ki, mərkəz yoldan məsafəsi maksimal dərəcədə 150-200 metr məsafədə yerləşir. Əl-Əqəbə tərkərin yanında evimiz yerləşir. Bura o marketin arxasında. Və indi isə evimizin çinəməsini tanıtdım. Sənədləri birbaşa qutçadı, evin də torpağı tam birgə sənədlə qaydasındadır. İpotekadığımızı sala bilərsiniz, onu da xatırladım bizə. Evimiz hal-hazırda kirayəçilə qalır. kanalımıza abunə olmağı, video bəyənməyi unutmayın. Yeni satışa çıxan evlərlə birincil mövcüz tanış ola biləsiz. Xatırladım ki, evimiz əşya satılıb burada bax kombis nəyim ki, çəkilib bax. Burada, burada girişdir əlavə olaraq belə bir quşqaflar mövcuddur ki, burada 1 metrə yaxın enində quşqaflar mövcuddur burada. Və burası evimizin giriş hissəsidir. Burada avtomatlar hamısı adden rozetka qacatorlara gedir. Elə demək 99 kvadrat aşağılar qaza. Evimizdə torpağı tam möhkə sənətdidir. Burda solda bir yataq otağı, sağda ikinci yataq otağıdır və sol tərəfdə sanuz, e sanitar qovşaq və mətbəx mövcuddur burda. Burası isə ümumi miftə evimizin qonaq otağıdır. Burda kondisioner mövcuddur burda, kombi sistem mövcuddur burda. Evimizin tək daş tərəfi də var, cüt daş tərəfi də var. Onu da xatırladım bizə. Söhbət qana bax belə bir qonaq otağıdır. Qiyməti də çox sərfəli bir qiymətdir. 12 kvadratm istə. Əsas dəyərlərimizi qiymətləndirməsini tanış edəcəm. Burası isə yataq otağından biridir və pəncərələr də gördüyünüz kimi birbaşa öz həyətinə baxır. Yəni bu əşyaların 99% bir də xatırladım ki, evimizin içində qalacaq. Kombi sistem işlək vəziyyətdədir. Kondisionerdir. Qaz, su, işıq, mərkəzi pan sistemi və ondan sonra optik internetin burada mövcuddur burada və e, qiymət səhmət qanazəm 48.000 manata satışa çıxıb. Real alıcı ona sözsüz ki, endirim olunacaq. Burası evimizin ikinci yataq otağıdır. Bu yataq otağı da birbaşa pəncərəsi öz həyətinə baxır. Onu xatırladımsa, pəncərə də 3 metr qaldı. Divardan məsafəsi demək olar ki, 1.5 km-ə yaxın məsafəsi. Ümumiyyətlə evimizin kvadratı 80 kvadratdır, 3 sot torpaq sahəsi üzərində inşa olunub. Burada isə e, döşəməsi burda pol döşəməsidir, taxta döşəməsidir və sağ tərəfdə taxtadır. Burası isə diklə döşəmədir. Yəni alıcı istəyə görə burada laminat qura bilər. Və burası evimizin mətbəxidir. Bu gördüyünüz mətbəxdə də e, xalazanekdir, mətbəx mebelidir. Bir sözlə e, 99% əşyalar hamısı qalacaq. Burası isə evimizin sol sağ tərəfdə moyoxad alüminium, moyoxad bura da kombi sistem çəkilib, kafer metalla üzlənilib və sanoz və sanata boşadır. Bura da sanozdur burada gördüyünüz, çünki kombidə əlavə olunub. Kanalımıza abunə olmağı, video bəyənməyi unutmayın. Yaşaçıxan evlərdən də birinciləm siz tanışa ola bilərsiz. İnşallah ev olmı insanlar Allah Taala belə gözələ və qismət etsin. Bir də xatırlan evimiz ipoteka yararlı, tam mülkiyyət sənətdədir. Evimizin qiyməti 48.000 manata satışa çıxıb. Əl azından sözsüz ki, endirim olacaq. Mərkəzi yola 150-200 metr məsafədə yerləşir. İnşallah, ev olmayan insanlara Allah Taala belə gözəl ev qismət etsin. Kanalımıza abunə olma bildirişini unutmayın ki, yeni satış açılanlardan ən birinci növbədə siz tanış ola biləsiniz.